ABŞ İranla bağlı sanksiyaları sərtləşdirib. Yeni məhdudiyyətlər rəqəmsal aktivlər, texnologiya, qızıl, aviasiya və gəmiçilik sektorlarını əhatə edir. ABŞ prezidenti Donald Trump İrana qarşı iqtisadi müharibə və təcrid başladıldığını açıqlayıb. İranın İqtisadiyyat naziri Seyid Əli Mədənizadə isə bildirib ki, Tehran yeni sanksiyalara hazırdır. Nazir əlavə edib ki, ABŞ-nin təzyiqləri İran iqtisadiyyatını iflic edə bilməyəcək. Mövzu ilə bağlı BTV-yə açıqlamasında Ağ Partiyanın sözçüsü, siyasi şərhçi Cavanşir Abbaslı bildirib ki, ABŞ-yə qarşı sanksiyalar tətbiq edib bunu dünyaya nümayiş etdirəcəyi ilə bağlı müşahidələr yoxdur. Tramp administrasiyası faktiki olaraq hazırda dünyada belə bir imic yaradıb ki, bu savaşdan Amerika məğlub ayrılıb. Bu da təsadüfi deyil, çünki fevralın 28-dən etibarən başlayan savaşda hər kəs İranın daxildən dağıdılacağını gözləyirdi, zəifləyəcəyini gözləyirdi. Amma biz bunun əvəzində nə gördük? Aprelin 8-də 14 günlük atəşkəs əldə olundu, aprelin 22-sində atəşkəsin müddəti uzadıldı və bu günə qədər qeyri-müəyyən müddət davam etməkdədir. Yaxın aylarda hər hansı bir hərbi qarşıdurma gözlənilmir İranla Amerika arasında. Çünki bilirsiniz ki, noyabrın 3-də Amerikada aralıq seçkiləri keçiriləcək. Trump hökuməti üçün bu olduqca ciddi bir siqnal ola bilər. Çünki Trump administrasiyası bu seçkilərə indiki bu gündə yaranan mühitlə getsə, yəni məğlub olmuş kimi dünya mediasında gedən iddiaların fonunda seçkilərə qatılsa, bu respublikaçıların məğlubiyyəti ilə nəticələnə bilər. İran tərəfinə gəldikdə isə bilirsiniz ki, bu iqtisadi təcrid kifayət qədər ölkəyə gələn maliyyə axınının qarşısını daha da kəsə bilər. İranın dırnaqarası pul damarlarını kəsə bilər. Amma istənilən halda düşünürəm ki, İran hələ bir müddət ayaqda qalmağa davam edəcək.